Hər vaxtınız xeyir əziz dinləyicilər, Sibis FM-i dinləyirsiniz, mikrofon qarşısında Tural Əliyevdir. Son vaxtlar Azərbaycanın Ermənistanla dövlət sərhədinin delimitasiya və demarkasiyası eləcə də iki ölkə arasında sülh müqaviləsinin imzalanması barədəki təklifləri işğalçı və terrorçu ölkədə nəinki etirazla qarşılanır, hətta yeni təxribatların artması ilə müşahidə olunur. Artıq mütəmadi hal alan erməni təxribatları ilə bağlı daha ətraflı həmsöhbətim millət vəkili Nizami Səfərov danışacaq. Hər vaxtınız xeyir Nizami müəllim. Salam, xoş gördük sizi. Nizami müəllim, Ermənistan Silahlı Qüvvələrinin davamlı olaraq Azərbaycanla sərhəddə atəşkəsi pozmasının arxasında nə dayanır və təxribatların əsas məqsədi sizcə nədir? Ümumiyyətlə nəzərə almaq lazımdır ki, bu Ermənistanın birinci təxribatı deyil və Azərbaycan-Ermənistan sərhədində, xüsusilə də Kəlbəcər və Laçın istiqamətlərində növbəti təxribatlar törədilib. Çox təəssüf ki, bunu ürək ağrısı ilə mən deyirəm. Bəli. Azərbaycan əsgərləri şəhid olub, yaralananlar var və mən bununla bağlı şəhid olanlara rəhmət diləyirəm. Allah rəhmət eləsin. Yaralananlara acil şəfalarımı diləyirəm. Nəzərə almaq lazımdır ki, ümumiyyətlə Azərbaycan və Ermənistan arasında bir sıra məsələlər həll olunmalıdır. Bunların sırasında sülh müqaviləsinin bağlanması, sərhədlərin delimitasiyası, demarkasiyasıdır, nəqliyyat dəhlizlərinin açılmasıdır və burada hansısa bir uğur əldə edilmək ərəfəsində bu cür təxribatlar törədilir. Əlbəttə ki, Ermənistanın törətdiyi əməllər, Ermənistanın silahlı qüvvələrinin törətdiyi əməllər beynəlxalq humanitar hüquqa zidd olaraq müharibə cinayətlərini etibar edir və Azərbaycan Respublikasının prokurorluğu bu əməllərlə bağlı, bu təxribatla, bu müharibə cinayətləri ilə bağlı cinayət işləri açılır və mən tam ümidvar olduğumu bildirmək istəyirəm ki, bu cinayətləri, bu qanlı cinayəti törədənlər layiqli cəzasını alacaqlar. Burada nəzərə almaq lazımdır ki, ümumiyyətlə belə məsələlərdə beynəlxalq birlik qətiyyətlə öz mövqeyini bildirməlidir. Və burada hansısa beynəlxalq təşkilatın və xüsusilə də BMT-nin hər iki tərəfə müraciəti mənə elə gəlir ki, ikili standartların bariz nümunəsidir. Nəzərə almaq lazımdır ki, Azərbaycan 30 ilə yaxın bir müddətdə davam edən işğaldan sonra öz ərazilərini azad edib, beynəlxalq hüquqa uyğun olaraq ərazi bütövlüyünü bərpa edib, öz suverenliyini bərpa edib və belə bir vəziyyətdə agressorla, təcavüzkarla, təcavüzün qurbanı ilə arasında müəyyən bir fərq var. Bu beynəlxalq humanitar hüquqdan, beynəlxalq hüquqdan irəli gəlir. Və bütün çağırışlar ilk növbədə təcavüzkar dövlətə, müharibə cinayəti törədən Ermənistana ünvanlanmalıdır. Ancaq nəzərə almaq lazımdır ki, Azərbaycanın müzəffər ordusu düşmənə layiqli cavabını verib və gələcəkdə də verəcək. Sadəcə erməni tərəfi bu revanşist cəhləri kənara qoyub, həqiqətən də regionda sülhün və beynəlxalq təhlükəsizliyin bərqərar olunması üçün real addımlar atmalıdır. Nizami müəllim, təxribatların əsas məqsədi nədir bəs? Yəni, sülh sazişindən söhbət gedirsə... Bunun arxasında çox cılız bir cəhdlər görünür. Siz bilirsiniz ki, Ermənistanda uzun müddətdir ki, bu revanşist çağırışlar var. Və bir məsələni də xüsusi olaraq nəzər almaq lazımdır ki, ümumiyyətlə Ermənistanın beynəlxalq münasibətlərdə davranışı beynəlxalq hüququn saymamazlığı, bəli, beynəlxalq hüquqa çox etinasız münasibət bəslənməsindən xəbər verir. Axı 2020-ci il 10 noyabr tarixində Ermənistanın rəhbəri olan baş nazirin üç tərəfli bəyanatın altında imzası var. Ancaq çox təəssüf ki, Ermənistan növbəti dəfə ənənəvi olaraq bütün beynəlxalq razılaşmalara, beynəlxalq müqavilələrə etinasız münasibətini bir daha nümayiş etdirir. Nəzərə almaq lazımdır ki, sərhədlərin delimitasiyası və demarkasiyası üçün beynəlxalq hüquqi zəmin var. Bu, bir tərəfdən MDB sənədləridir və hər bir sənəddə beynəlxalq sərhədlərin toxunulmazlığı öz əksini tapmışdır. Digər bir məsələ 1991-ci ildə Avropa İttifaqı tərəfindən Şərqi Avropada və keçmiş SSRİ-də yaranan yeni dövlətlərin tanınması ilə bağlı həmin təşkilatın mövqeyidir. Və burada bir mənalı olaraq göstərilmişdir ki, keçmiş SSRİ-yə daxil olan dövlətlərin inzibati sərhədləri yeni yaranmış dövlətlərin beynəlxalq sərhədləridir.
və Ermənistan bir daha çox açıq şəkildə təsəvvür etməlidir və bilməlidir ki, burada yalnız beynəlxalq hüquq işləyəcək və sərhədlər delimitasiya və demarkasiya olunmalıdır və bunun məntiqi nəticəsi olaraq sülh müqaviləsi bağlanacaq. Çünki burada Ermənistanın başqa çıxış yolu yoxdur. Azərbaycanın müzəffər ordusu hər bir halda Ermənistana layiqli cavab vermək iqtidarındadır. Bunu işğalçı dövlət bir daha nəzərinə keçirməlidir. Nizam müəllim, hər kəsə məlumdur ki, Ermənistan iqtisadiyyatı bərbat vəziyyətdədir. Demək olar ki, yox vəziyyətindədir. Ermənistan ordusu da demək olar ki, 80%-90% artıq demək olar ki, yoxdur. Kimə və yaxud da ki, nəyə güvənir Ermənistan? Bu yalnız mənim fikrimcə daxili auditoriya hesablanmış cılız addımlardır. Ümumiyyətlə, erməni revanşizminin gələcəyi yoxdur və ola da bilməz. Çünki bu dövlətin heç bir ordusu mövcud deyil. Bəli. 44 günlük müharibə nəticəsində Ermənistan ordusu darmadan dağın edilib. Ermənistanın baş naziri kapitulyasiya aktına imza atıb. Ona görə bu cür cəhdlərin əsas hesablandığı auditoriya bu yalnız və yalnız daxili auditoriyadır. Və bu cür cəhdlər heç bir nəticə verməyəcək. Ermənistan bu həqiqəti, bu acı həqiqəti nə qədər tez dərk eləsə, o qədər tez bu regionda beynəlxalq təhlükəsizlik bərqərar olacaq. Təxribatların və terror aktlarının demək olar ki, sayı artıq mütəmadi xarakter daşıyır. Ərazidə müvəqqəti yerləşdirilən sülhməramlı missiya, yəni heç bir reaksiyası yoxdur ortalıqda. Sizin fikrinizcə onların missiyası qənaətbəxş sayılır, yoxsa necə? Ümumiyyətlə, bir məsələni nəzərə almaq lazımdır ki, bu sülhməramlı qüvvələr, yəni bunu istəyir beynəlxalq Birləşmiş Millətlər Təşkilatı səviyyəsində həyata keçirən sülhməramlı missiya, istər iki tərəfli, üç tərəfli səviyyədə həyata keçirilən missiyalar, bunların əsas məqsədlərindən biri, əsas vəzifələrindən biri bu o erməni töküntülərinin tərkiflah edilməsidir. Bəli. Və bu birbaşa beynəlxalq hüquqi sənədlərdən irəli gəlir. Bir müddət əvvəl biz müşahidə edirdik ki, o dırnaq arası qondarma bir marionet rejim var idi Qarabağda. Bəli, bəli. Bunların töküntüləri də hansı da bir terror aktı, cinayət əməlləri törətməyə cəhd edirlər. Bu məsələdə mütləq və mütləq şəkildə burada, bu regionda, Qarabağ regionunda bu töküntülərin tərkiflahı həyata keçirilməlidir. Və bu birbaşa olaraq sülhməramlı qüvvələrinin vəzifəsidir. Və mən ümidvar olduğumu bildirmək istəyirəm ki, sülhməramlı missiyanızın bu vəzifələri də həyata keçiriləcək. Əks halda bu təxribatlar davam edəcək. İstər Ermənistan silahlı qüvvələri belə təxribatlar törədir, istərsə də bu marionet rejimin töküntüləri budur təxribatlar törədir. Ancaq hər bir halda qeyd etdiyim kimi, Azərbaycan ordusu, müzəffər Azərbaycan ordusu bütün bunlara layiqli cavab verəcək və verirdi. Və sonuncu sualda Nizam müəllim, səsləndirmək istəyirəm. Artıq bir neçə gündür ki, Ermənistanda Rusiya əleyhinə şüarlar səslənir. Yəni, bunun səbəbi nədir? Yəni, bu qədər naşikir olmaq olarmı? Bəli, bu da çox cılız bir cəhddir. Sadəcə, bunun məqsədi ondan ibarətdir ki, Rusiya güya ki, Ermənistan tərəfində çıxış etsin və yaxud da bu, ümumiyyətlə, bu sona bitmiş, bu bitmiş münaqişənə bir beynəlmiləl xarakter vermək cəhdləri göstərilsin, bu kollektiv təhlükəsizlik təşkilatı buraya cəlb edilsin. Ancaq bir daha tam məsuliyyətli deyirəm, heç bir beynəlxalq təşkilatın kollektiv təhlükəsizlik təşkilatına daxil olmaqla heç bir üçüncü dövlət bura heç bir müdaxilə edə bilməz. Çünki Azərbaycan tamamilə beynəlxalq hüquqi müstəvidə çıxış edir. Azərbaycan ordusunun həyata keçirdiyi bütün əməliyyatlar bizim dövlətin suveren ərazisində həyata keçirilir və heç bir üçüncü dövlətin ərazisinə toxunmur. Bu yanaşma, bu mövqe birbaşa müasir beynəlxalq hüquqdan irəli gəlir. Və bir daha qeyd eləmək istəyirəm ki, Azərbaycanın haqlı mövqeyi beynəlxalq hüquqa əsaslanır və beynəlxalq hüququn norma və prinsiplərindən qaynaqlanır. Təşəkkür edirəm Nizam müəllim. Dəyərli vaxtınızı ayırıb suallarımızı cavablandırdığınıza görə çox sağ olun.
Sağ olun. Əziz dinləyicilər, xatırladım ki, bizimlə canlı telefon bağlantısında millət vəkili Nizami Səfərov idi. Sağ olun, salamat qalın. 102.7 FM.